Azad edilmiş torpaqlarda bütün su ehtiyatlarımızın potensialı dəqiq təhlil olunmalıdır. Su anbarlarının tikintisinə ehtiyac varmı, yoxmu? Bu məsələyə mütləq baxılmalıdır. Bunu Prezident İlham Əliyev, Zaur Mikhailovu Meliorasiya və Su Təsarrufatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin olunması ilə əlaqədar video formatda qəbul edən zaman deyib. Əlbəttə ki, azad edilmiş torpaqlarda ən böyük bizim su mənbəyimiz qonşu İranla sərhəddə yerləşən Xudafərin və Qızqalası su anbarlarıdır. Bunlar çox böyük su anbarlarıdır. Xudafərin su anbarının həcmi 1.6 milyard kubmetrdir. Çox böyük su anbarıdır və bu su anbarından istifadə etmək üçün əlbəttə ki, əlavə infrastruktur layihələri icra edilməlidir. İlk növbədə kanallar ki, azad edilmiş torpaqlara Zəngilan, Cəbrayıl, Qubadlı və digər bölgələrə biz bu su anbarlarından su götürüb, deməli, ondan səmərəli şəkildə istifadə edə bilək. Bu bizim böyük potensialımızdır və həm azad edilmiş torpaqlarda, həm ölkəmizin digər yerlərində bütün bizim su ehtiyatları potensialı dəqiq təhlil edilməlidir və bu sudan maksimum səmərə ilə istifadə etmək üçün konkret proqramlar və təkliflər təqdim edilməlidir. Beləliklə, bu sahədə işlər çoxdur, görüləcək işlər çoxdur. Həm azad edilmiş torpaqlarda, həm digər ərazilərdə və əsas prinsip müasirlik, ekoloji təhlükəsizlik və maksimum səmərə ki, Azərbaycan vətəndaşları, kənd təsərrüfatı ilə məşğul olan vətəndaşlar öz həyatında müsbət dəyişikləri görsünlər. Əminəm ki, bu belə də olacaq. Yenə də deyirəm, son illər ərzində bu sahə həmişə mənim tərəfimdən prioritet sahə kimi qiymətləndirilmişdir və bu sahənin inkişafı üçün çox böyük işlər görülmüşdür. Dövlət büdcəsindən böyük həcmdə vəsait ayrılmışdır. Əgər bu işlər görülməsəydi, bugün biz çox böyük problemlərlə üzləşmiş olardıq. Ancaq əldə edilmiş nailiyyətlər də kifayətlənməməliyik. Biz müasir menecment gətirməliyik. Və sizi mən bu vəzifəyə təyin edərkən məhz bu amili nəzərə almışam ki, müasir menecment olmalıdır. İdarə etmə olmalıdır. Hər bir yerdə. Və son vaxtlar apardığım kadr islahatları onu göstərir. Harada ki, müasir menecment, müasir idarə etmə, dürüstlük, təmizlik, vicdan varsa, orada nəticədə olacaqdır.